Ermənistan vətəndaşlarının Xankəndinə gəlmək istəkləri ilə Zəngəzurdan Naxçıvana gedən azərbaycanlıların sayı düz mütənasib olmalıdır. Bunu Milli Məclisin aprelin 25-də keçirilən plenar iclası zamanı İnsan Hüquqları Komitəsinin və Sosial Tədqiqatlar Mərkəzinin İdarə Heyətinin sədri Zahid Oruç səsləndirib. Azərbaycanın Ermənistanla sərhəddə yeni nəzarət buraxılış məntəqəsini qurması, 44 günlük zəfər müharibəsinin ardınca Ağdam, Kəlbəcər, Laçının azad olunmasının, İranla sərhədlərin bərpasının daha sonra Fərrux yüksəkliyinin, Zabux yolunun 12-14 sentyabrda qazanılan yüksəkliklərin və 11 apreldə möhkəmlənən mövqelərin nəticəsində vətənin sərhədlərini düşmənə və dünyaya göstərən vahid siyasətin tərkib hissəsidir, deyə deputat vurğulayıb. O bildirib ki, Azərbaycanın təkcə quru əraziləri deyil, həm də siyasi və mənəvi sərhədlərimiz genişlənir. Təkcə son 30 ildə deyil, o cümlədən 200 il əvvəl Rusiya və İran savaşında, daha sonra bir əsrdən çox Ermənistanla Qarabağ arasında separatçı birliyə və dağıdıcı müharibələrə səbəb olan həmin yollarda 23 apreldə qurulan inzibati istehkamlar prezidentin, dövlətin və xalqın dəmir iradəsinin simvoludur. Çünki yalnız gediş-gəlişə və malların baxışına deyil, bir neçə dövlət və beynəlxalq təşkilatın ərazilərimizə düşmən qapısı bağlanır və yeni səhifə açılır. Ermənistan üçtərəfli razılaşmanın pozulduğunu, Rusiyanın məsuliyyət zonasının ləğv olunduğunu və Bakının Moskva ilə gizli razılaşaraq ermənilərə zərbə vurduğunu iddia edir. Halbuki Ermənistanın sərhəd bütövlüyünü Azərbaycan deyil, Avropa Birliyindən gələn silahlı-silahsız məxfi qruplar və casus şəbəkəsi pozub. Sərhədlərini Gümrüdə Rusiya ordusuna, Cənubda İranın silahlı qüvvələrinə və Göyçə dağlarında Fransız jandarmalarına təslim edən bir dövlət gərək toxunulmazlıqdan danışmasın. Türkiyə ilə sərhəddə inşa etdiyi yeni buraxılış məntəqəsi göstərir ki, İrəvana ən təhlükəsiz ölkələr Azərbaycanla Türkiyədir, deyə deputat əlavə edib. Onun sözlərinə görə, əgər Xankəndində yaşayan ermənilər konstitusiyamıza uyğun davranarsa, tək bir yoldan deyil, eləcə də Zəngilan, Qazax, Kəlbəcər və ya Naxçıvan buraxılış məntəqəsindən də keçib gələ bilərlər. Nəzarət məntəqəsinin yaradılması Xankəndidəki hərbi kontraktiklərin sürətlə bölgəni tərk etməsinə və gələn kriminal pulların qarşısını alacaq, deyə deputat vurğulayıb.